بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين ولا سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين إلى يوم الدين. مبارك رمضان أي الله'ın insana büyük nimet ve hediyelerinden biridir. Ve en büyük nimet ve merhamet budur ki, Qadir geceleri bu ayın içindedir. Ve o geceler bütün gecelerden efzel ve faziletli gecedir. Bu ay hem Kur'an'da ve hem şahsen İslam peygamberinin buyurduğu kelamlarda ve Ehl-i Beyt aleyhimusselam'dan bize nakl olan hadislerin içinde çok tehdit olup ve bu ayın faziletinde çok güzel fikirler ve kelamlar bize İslam'dan, peygamberlerden ve Ehl-i Beyt'den çatıb. O ayelerden, hadislerden, öten illerde, günlerde müeyyen kadar deyilib, öten cümə Şabanın axır cüməsi dedim Peyğəmbər Mədinə məcidində möminlərə xutbə oxudu və o xutbədə Ramazan ayının barəsində müəyyən sifarişlər və tapşırıqlar və tövsiyələr müsəlmanlara buyurdu. Mən fikirləşdim, bugün məclisimizin əvvəl günü yaxşı olardı ki, o xütbəni biz oxumuşuq bir hissəsin, qalan hissəsin də bugün oxuyaq mübarək Ramazan ayında və bu ayın barəsində olan Həzrətin xutbəsindən bir neçə cümlə tərcümə eləyim. İnşallah qismət olsa sabahdan yenə öz bəhsimizi oxuyaruq və davam etdirərük inşallah. Hazret buyurdu, Eyyühennas, men hassene minkum
fi hâze şehr hulqehu. Herkes bu ayda öz ahlakın güzelleştire. Ramazan ayı mübarekti, mübarekliği budur ki insan bu ayda ne kadar eleyebilir bereket əxzeləsin. Allah'ın bereketi nazildi. Lakin o bereketten istifade eleyenler istifadəsini aparır. İstifade eləmeyen ne kadar da bereket olsa bu istifadəsiz kalır. Her bir insan çalışır ki bu ayın bereketinden, rahmetinden faydalansın, ne kadar istiyor, ebelə faydalanabilir. Elə bil ki, bir insan denizin kenarında oturup, amma susuzdur. Eğer bir insan denizin kenarında susuzdur, o öz günahıdır. Eğer bir insan neft mənbələrinin üstünde oturup amma dilənçidir, o öz günahıdır. Eğer bir insan dəfinələr, xəzinələr ixtiyarında var, amma onlardan istifadə eləyə bilmir, o öz günahıdır. Eğer bir tacirin, ticarətçinin yaxşı sərmayəsi var, amma ticaretin cürüm bilmir, o öz günahıdır. Eğer bir alimin mehzerinde bir cahil yaşayır, amma meselelerin bilmir, öğrenebilmir, o öz günahıdır. Bax, Ramazan ayı da o cürdür. Ramazan ayı rahmet, bereket, mağfiret. Amma bu ayda kim ne kadar kazanabilir? Kim ne kadar çalışır, kim ne kadar öz kisesini doldurur, kim ne kadar bəhrə bu ayda elde edir, o adamlar mənfəət aparırlar. Həzrət buyurur ki, bu ayda eyyühen nas, ay cəmat, mən həssənə minkum, o adam ki çalışır, əxlağın bu ayda düzəldə. Əgər belə bir adam var, o Ramazandan bəhrə aparır. Oturur, insan öz yüzünü tanıyır da, bilir ki, mənim əxlağım necədir, harada mənim zəfim var, harada nüksanlarım var əxlağımda. Adam var, görürsən, bazarda mənim belə dostum var, tanıyıram. Bazarda, idarədə, cəmaatla çox gözəl, xoş əxlaq bir adamdır. Amma evə girir, olur istiyor. Day danışdırmalıdır. Uşağa bir dənə, arvada bir dənə, yetənə yetir, yetməyənə də bir daş atır. Adam var onun əksidir. Evdə çox xoş əxlaqdır. Belə adam da görmüşəm mən. Evdə çox gözəl, şirin söhbət, uşaqla, yoldaşla, qonaqla, amma bazarda danışdırmalıdır. Adam var başqa aylarda yaxşıdır. Ramazan ayında əxlağı pisdir. Sigaret çeken adam değil məsəl üçün, oruç da tutur. Day onu danışdırmalıdır. Rəhmətli biri var idi, mən tanıyırdım. Mən uşaq olan zamanlarda, bazarda görmüşdüm. Allah rəhmət eləsin, ruhun şad eləsin. Deyərdilər, onu Ramazan ayında danışdırmıyor. Yəni, danışdırıbsan pis danışacaq. Bəzi yolda onu məsləhət verirdilər. Çıxırdı, gedirdi, bir 30 kilometr səfər eləyirdi, bir iki dənə sigaret çəkirdi, qayıdırdı, gəlirdi. Yəni da orucu başa çatdıra bilmirdi. Özü də yaxşı adamıdır, mümin adamıdır, istəmirdi orucun yesin, günah eləsin. Çıxırdı səfərə, gedirdi 30 kilometr, çörəyin yiyirdi, çayın içirdi, bir dənə də sigaret, iki dənə sigaret çəkirdi, ondan sonra olurdu, adam gəlirdi. Buyurur, insan özü özü nüksanların, zəfilərin bilir, hamı özünü yaxşı tanıyır. Ramazan ayı bunun üçündür ki, gündə bir saat, iki saat, üç saat, beş saat, nə qədər vaxtın var, oturasan, ibadətləri ilə məşğul olasan,
qəzalarınla məşğul olasan, nə bilim, malınla, belə-belə şeylər, biraz da əxlağınla məşğul olasan. Görəsən ki, məndə nə çatışmayan sifətlər, xislətlər var, onları yavaş-yavaş düzəldəsən. Adam var, görürsən, yersiz gülür, qeyd eləyir, day məsələn. Adam var, danışanda səhv danışan adamdır. Adam var, söhüş verən adamdır. Bax, o adamlar qibət eləyən adamdır. Nə bilim, cürə bə cürə. Herkes öz əxlağı